Koyana başladılar. Mikas ele geçirdi. Simic'e verir. Simic devam etmeyi istiyor. Ancak Makasa aldı yeniden Simic. Belko Simic'in zərbe ve top kapıdan geçir. Gol, gol, gol. Epizodu nəzərdən keçirəcək. Bak bu söhbət burada Simic ve Makasa'nın mübarizəsindən gelir. Hansı ki Simic burada topu alır ve bak burada Bəli, hakim epizodu nəzərdən keçirdi və sola çevirdi. Puxaç buradadır. Puxaçdan qapı qarşısına göndərmə keçmədi. Makasa'dan yenidən Puxaça qayıdan top. Hauza götürdü, baxdı. Lepinitsa dəstəyi verir. Lepinitsa, Ivan Lepinitsa ara ötürməsi. Zərbə gol! Velko Simic! Velko Simic! O golu tapdı. Tekrara baxırıq. Yoxdur offside. Hər şey düzdür. Qayıdan top. Puxaça. Hauza götürdü. Nəzərdən keçirdi. Lepinitsa. Fikir verin Lepinitsa'nın ötürməsinə. Aha, burada bir qədər mübahisəli təəssürat yarandı mövqe ilə bağlı. Simic. Velko Simic əla bir toxunuşla topu uzaq altılıq istiqamətində göndərir. Və bu dəfə artıq komandasının köməyinə çata bilmir.